Fehriye, hamımızın sevimlisi, moda aleminin kraliçası, emekler incesinin halimi Fehriye Hanım Xərəfovaya. Eşki kulak sınıyor, dağ şəlalesi, üzüm meh sığallı dağlar nanesi, haqqın möcüzəsi, tanrı töhfəsi, dəyməsin üstünə nəzər Fəxriye. Xumar gözlərindən nərgiz gülüşü, tomuz cilbəlidir, xoşdur gəlişi, həyata rövnəkdir əməli, işi, hər kəsi zövqüncə bəzər Fəxriye. O layıqlı övlad, qayğıkeş ana, göylərdə huridir, yerlərdə sona, çatır kamalıyla şöhrətə, şana, könüllər mülkündə gəzər Fəxriye. Məlhəmdir Şuşanın abi havası, çəkilib üstündən dərdi bəlası, yaşlılıq, gözəllik ömrün mənası, sevgi ünvanında üzər Fəxriye. Nəsibənin sözü incidir, dürdür, gözəllik naminə abidə hördür, özü gül, üzü gül, bir pəri gördür, cənnət vərəyinə bənzər Fəxriye. Könüllər mülkündə gəzər Fəxriye, könüllər mülkündə gəzər Fəxriye. Əla.